Gününüz uğurlu olsun Şənbaxçı izləyiciləri. Artıq yeni formatda yenidən sizlərin görüşünə gəldik. Bilirəm ki, balaca dostlarımızın verdiyi cavablar sizə də xoş olacaq. Gəlin getdik. Sənin adın nədir? İsmail. İsmail neçə yaşın var? 5. Aya, sən neçə yaşın var? 5. Sənin adın nədir? Sovqan Novruzov. Sovqan neçə yaşın var? 5. Mihin, sənin neçə yaşın var? 5. Uşaqlar, sualları keçməzdən öncə gəlin birlikdə səhər idman edək. Tələbəm Xədicə bugün sizə sadə idman hərəkətlərinin elementlərini göstərəcək. Ayın büyüyəndə kim olmaq istəyirsən? Həkim. Həkimlər nə edir? Uşaqları sağaltı, anaları, babaları, cavanları. Aha. Bəs sən həkimə getmisən? Həkim sənə nə edir? Maşaz eləyib. Nə həkim olmaq istəyirsən? Babamı sağaltmaq çıxmaq. Böyəndə kim olmaq istəyirsən? Polis. Polis nəyindir? Düzgün getməyən maşınları saxlayır. Sən yol polisi olmaq istəyirsən? Hə. Heç sən yol gedəndə polis saxlayıb? Nə? Sən yol gedəndə polis sizi saxlayıb? Yox, heç saxlamıyor. Mühim, böyəndə kim olacaqsan? Həkim. Həkim nəyindir? Uşaqları sağaltır. Sən uşaq həkimi olmaq istəyirsən? Bəs sən həkimdən qorxursan? Yox. Bəs qorxan uşaqlara nə demək istəyirsən? Qorxmayan. Sən bilirsən turist kimlərə deyilir? Kimə deyilir? Adamların səyahətində edənlər. Turist kimə deyilir? Turist. Başqa ölkədən gələn adamlara, bizə qonaq gələnlərə. Turistlər ən çox hara gedirlər? Görmədiyi yerlərə. Necə yerlərə? Maraqlı yerlərdə. Sən turist görmüsən? Hə. Turist kimə deyilir? Başqa ölkədən gələn qonaqlara. Mühin, turist görmüsən? Bəli. Harada? Kubaya çoxlu turistlər gəlir. Hara gəzməyə getmişdin? Harada turist olmuşsan İsmail? Mən gəlməkdə. Hara getmək istəyərdin gəzməyə? Getmək istəyirdim. Harada gəzmək istəyirsən? Uzaqda gəzmək. Harada? Gəlmək uzaqda. Gəzmək uzaqda. Turist görmüşsən ayan? Harada görmüşsən? Bakıda. Onlar nə edirdi? Onlar... Bəs onların yanında nə var idi? Çanta. Aha. Səncə çantalarına nə qoyurlar? Su, yemək, paltar, birdən uyanlar, soyuq olar. Ona görə əkimizə bir şey almaya lazımdır. Okay. Turistlər ən çox harada olurlar? Maraqlı yerlərdə. Maraqlı yerlər necə olur? Bəzəkli olur. Necə bəzəkli? Bəzəkli də belə ulduz zat qoyurlar kağızdan kəsib. Başqa? Sonra işıqlar qoyurlar uşaqların diqqətini çəksin deyə. Aha. Bəs sən turist olmuşsan? Hə. Turist olub hara getmisən? Bakıya. Bakıda haranı gəzmisən?
Bakıda en çok halamın evine gitmişim. Başka? Başka. Bəs halan seni gezmeye aparır Bakıya gidəndə? Ha. En çok hara? Parkada. Bir defa meşeye gitmişdi atamına. Atam kebap pişirdi. Ben de gitmiştim çatıya. Orada atamı çay getirdilerdi. Ben de orada uşaqları gördüm. Geldim onlarla yerlancakta yerlanırdım. Sen gezmeye en çok kim aparır? Atamdan ana. Bəs hara gitmeye en çok istiyordun ama seni aparmayıblar? Avrupa'ya. Turistlerin yanında ne olur? Çanta, su, patar, yemek. Aferin. Ve sen turistleri en çok harada görürsen? Kuba'da. Ara gidirler Kuba'da? Kuba'na Bakı'da. Aha, onlar ara gidir? Dağlara, meşeye. Aha. Sen gördüğün turistler haradaydı, ne edirdiler? Gezirdiler. Ve sen turist olmuşsan? Bəli. Hara gitmiştin? Dağlara. Orada neler ettin? Canavarı evleri var idi. Aha. Güzel yerler var idi. Ve sen gezmeye gidende özünle ne yaparırsan? Şunkamda su. Sonra? Yemeği bir tane peçinle. Peçinle. İsmail, sen turist olup hara gitmeyi istiyordun. Gezmeye. Gezmeye hara getir. Gezmeye. Başka ülke. Ve sen başka ülkeye gitmeyi istiyordun. Hangi ülkeye? Hangi ülkeye gitmeyi istiyordun İsmail? Ve sen özün turist olmuşsan? Harada? Hara gitmiştin? Türkiye'ye. Ve sen üzerinde ne götürmüştün? Çanta. Çantanda neler var idi? Su, yemek, paltar. Aha. Ayan, sence turistin çantasında xəritə olmalıdı? Neye göre? Ona göre yol gösterir. Ayan, sen turist olup hara gitmeyi istiyordun? Bakıya ve Türkiye'ye. En çok gitmeyi istediğin yer haradır? Kosar. Orada neyi görmeyi istiyordun? Kosar'da çok istiyorum kalmayı. Maraqlıdı. Neler maraqlıdı orada? Sence uşaqlar niye gelmedi Kosar'a? Kosar'a ona göre uşaqlara maraqlı gelir. Mən güzel. Aha. Mən güzel şəhərdə qalmaq istəyirəm. Necə şəhərdə? Güzel şəhərdə, normal şəhərdə. Pis şəhərdə yox. Güzel şəhər necə olur? Bəzəkli olur, ikruşqalarla olur. Aha, başqa? Güllərlə olur. Quşlarla olur. Aha. Heyvanlarla olur. Bəs Azərbaycanda ən çox bəyəndiyin yer haradır? Park. Parkda nələr edirsən? Orada oynayıram, maşın olur, quşqalar olur. Aha. Onları minib oynayıram. Turist olmağı sevirsən? Bəli. Turist olanda nə edirsən? Gözəl yerlərə gedirəm. Necə yerlərə? Meşəyə, parka, şəlaləyə, dağlara. Bəs ən çox sevdiyin yer haradır? Şəlalə. Orada nə edirsən? Şəkil çəkdirirəm, selfie eləyirəm.
İsmail, mənim sənə olan suallarım bitdi. İndi isə mən gedirəm. Balaca dostlarımıza nə demək istəyərdin? Mən də evə gedəcəm də bacımla. Dostlarımı sağlayayım. O dürəkli, o nəvəslidir. Diyarım ocağına, can qurban Azərbaycan. Əzizsə də əyilməyən, uyğarımsan bucağına. Canım qurban Azərbaycan, başım üstə məğrur-məğrur dalğalanan bayrağına. Canım qurban Azərbaycan, başım üstə məğrur-məğrur dalğalanan bayrağına. Canım qurban Azərbaycan, ruhuma can, cismim üçün vətən olan torpağına. Canım qurban Azərbaycan. Ayın, burdan dostlarına nə demək istəyirsən? Onlar da çox gəzməyə getsinlər. Sən burdan dostlarına nə demək istəyirsən? Sağ ol. Sər yeri gəzin qoy. İndi mənim 6 yaşım var. Ana, sən də məni məktəbə yazdır sənə. İndi mənim 6 yaşım var. Ana, sən də məni məktəbə yazdır sənə. Yazmağı müəlliməmdən öyrənmişəm. Saymağı birdən yüzə öyrənmişəm. Çox rəqəmi, çox sözü öyrənmişəm. Tullu oyuncaqlarımı bir yana, sən də məni məktəbə yazdır sənə. Tullu oyuncaqlarımı bir yana, sən də məni məktəbə yazdır sənə. Ay anacan, bax küçəyə bax ora, dərsə gedən qızlara, oğlanlara. Çantamı ver qoy qoşunu, sonra uşaqlarına verim əl-ələ. Dərsə gedim mən də bu ildən belə. Sonra uşaqlarına verim əl-ələ, dərsə gedim mən də bu ildən belə. Afərin sənə Mehin, gör nə uzunluqda şeir öyrənmişsən. Halal olsun sənə. Yaxşı, sağollaş dostlarınla. Beləliklə, bugünkü verilişimizin sona gəldik. Növbəti verilişlərdə görüşmək ümidi ilə. Sağ olun, sağlıqla qalın. Hələlik.